birinci çıxışımız başlamadan öncə bir kiçik mətləbi sizlə paylaşmaq istəyirdim. Bilirsiniz, 1945-də Güney Azərbaycanın dövləti quruldu, hökuməti quruldu. Bir il boyunca Azərbaycanda xidmət verdi və bir il sonra Fars şövinistinin ordusu tərəfindən qana bulandı. Düzdür, bütün ondan danışmayacağıq, amma təbii orada olan %100 hətmən çıxışçılarımızın içində də olacaqdır ki, nailiyyətlərdən, xüsusilə ekonomik nailiyyətlərə hətmən bir göz atacaq. Abrahamyan bir mətləbdə o zaman 1945-ci ilin mövzusu ilə bağlı deyir ki, o vaxt İran dövlətində, bütün yəni məclisində illik büdcəni ayıranda o zaman, yəni bu yeni bir məsələ deyil, bu gün dəyərləndirəcəyik. Yəni 1945-65 il bundan öncə, bəlkə də çox, bəlkə amarın düz vermədim, büdcəni İranda ayıranda yenə də Azərbaycana bir səhv yetişməmişdir. Elə olmuşdur ki, məclisdə oturan bütün Azərbaycanın məclis nümayəndələri, deputatları ayağa qalxıb və etiraz əlaməti olaraq məclisi tərk edirlər. Amma təəssüf ilə bugün İran İslam Cumhuriyyətinin parlamentında bizim adda bizim nümayəndələr hətta bu əskikliği görərək heç etiraz əlaməti olaraq da üst-üstə ayağa qalxıb və etirazlarını bildirmirlər. Hər halda bunu demək istədim ki, bu yeni bir məsələ deyil, bu zülm, sitam, ekonomik baxımından, əgər bugün istəyirik əldə alaq. Yəni, illər boyudur, Rıza Şahın dövründən başlanmış Azərbaycana olunan bir zülmüdür, bir sitamdır ki, günü-gündən artıq hər alanda da özünü göstərir. Hər halda bir daha bu icrasın təşəbbüskarlarına təşəkkür edirik və birinci çıxışçımızı dəvət edirik Güney Azərbaycan Demokrat Partiyasının sözcüsü Mahmud bəy Bilgin. Amma Mahmud bəy bura gəlmədən öncə istəyirdim deyəm ki, bizim 4 və ya 5 çıxışçımız olacaqdır. İnşallah zamanı riayət edəsiniz. 10 dəqiqə boyunca hər çıxışçımız çalışsın, sözlərini yekunlaşdırsın, danışsın, sonra bir ara verəcək, çaya gedəcək, qəhvəyə gedib və yenidən gəlib iştirakçılarla birlikdə konunu əlimizə alacaq. Yəni, yox ki, 4 dənə, 5 dənə çıxışçımız yalnız danışsınlar. Bəlkə bütün zalda olan iştirakçılarımız da fikirlərini bildirib və iştirak edəcəklər. Buyurun, xoş gəldiniz. Xanımlar ön müsəfdə oturublar. Xoş gəlirsiniz. Bəli, buyurun Mahmud bəy, sizi gözləyirik. Teşekkürler. Xanımlar və beylər, salamlarımı xidmətçi çatdırıram, sevgi və saygıyla sizləri burada gördüyüm üçün çox-çox mutluyam. Bugün çox önəmli məsələləri konuşuruq. Bugünə dək onlarca seminar keçmişik, ancaq əsasda asimilə olmaqlığımızdan, dilimizin dağıdılmasından, kültürümüzün dağıdılmasından, tariximizə xol baxmaqlıqdan 2006-ci ildə 22 may hərəkatı dəyərləndirmə, 21 Azər, yəni belə mərasimlər olmuşdur. Gün söhbəti çox yenidir. Bəlkə də deyə bilirəm ki, hətta belə dışarıda ilk dəfədir ki, işçilər qəziyyəsi məsələsi ilə bağlı, ictimai ədalət ilə bağlı, sosial məsələlərlə bağlı Güney Azərbaycanda belə bir seminar keçirdik. Ona görə mətləb çox ağır olduğu üçün olacaqdır ki, mütləq qüsurlarımız da çox olacaqdır. Güney Azərbaycan məsələsinə gələndə demək, necə ki bilirsiniz, bizlər çoxlu imperatorluqların varisiyik. O əsasda istər-istəməz İranın yaxçı sulu yerlərində, gözəl torpaqlarında yerləşən millətik. Yəni biz
sürgün olunmuş, sonradan gəlmiş bir millət deyil İran adlanan torpaqlarda. Ona görə diqqət etsəz, görərsiniz ki, Faslar Kəvir bölgələrində yaşırlar. Yəni, Ağay Əhmədinəcad 2 həftə bundan öncə getdi Xəzərdən külük vurdu ki, Xəzər suyundan su aparsın Kirmana, İsfahana, Yəzdə, Simnana 10 milyar dolar pul xaçlı ki, o yanı abad etsin. Ya da ki, kanunun suyu ki, Ərəblərin suyudur, oradan pompaj edirlər, milyarda xəçlilər ki, çəkdirə gətirir zaten. Ərəbistan bölgəsini, Xuzistan bölgəsini boşaldıb, İsfahan, Kirman tərəfə su gətirir. Suyun gəlməsi göstərdi ki, bunlar sonradan gəlmiş millət kəbirdə olduqları üçün torpaq baxımından, hasıl baxımından, mədən baxımından elə bir varlı bir demək ki, bölgədə deyil. Ancaq Güney Azərbaycanda Azərbaycanlılar iqtisadi baxımdan çox əlverilmiş bir yerdə yerləşiblər. Su baxımından bizim heç problemimiz yox. Baxın, fəqət Urmu gölünün dövrünə 11-dən çox su axmağın bunlar qabağını alırlar ki, Urmu gölünü qurursunlar. Yəni, göstərir ki, bizim 11 dənə böyük gölümüz Urmu tərəfində varımızdır. Suyumuz var, çayımız var, çayın qabağını alırlar. Su özü nəftdən sonra birinci, demək ki, dəyərli bir neymətdir. Güney Azərbaycanda su problemimiz yox. Yəni, demək ki, müqayisə edir. Avropa ilə mən müqayisə edirəm ki, bunlar çox su bölgələrdir. Yəni, öz bölgəmizdə olan millətlərlə müqayisə edildiğində bizdə su çətinliyi nisbət faslığa görə çox-çox azdır. Torpağımız çox asılqızdır. Torpağımızda heç çətinliyimiz olmayıb indiyə kimi. Cəngəllərimizdə həmişə Sarıdaşdan tutubdur, Astara tərəflərinə kimin qollu cəngəllərimiz olubdur. Bölgəmiz transit yolu olduğu üçün siyasi baxımdan çox önəmli bir yerdə qərar tapıbdır. Diqqət edin ki, Əraqdan, Türkiyədən, Quzey Azərbaycandan, Ermənistandan biz gömrük eləyə bilirik bu ölkələrdən cinsin gəlib getməsinə. Bunlar da əlimizdə deyildir. Diqqət edin ki, bizim bölgəmizdə jeopolitik baxımından önəmli ölkə olaraq, önəmli bir bölgə olaraq millətimiz nə durumda yaşar? Bu bölgənin durumun izah etdim, ancaq millətimizə yetişmədən öncə diqqət edin görün, millətimizin ayağı altında nələr vardır. Bunlar çox az söhbət olunubdur. Millətimiz bunları biləndə təbii ki, özgürlüyə, istiqlala üz tutaq. Çünki bir millət bizdə ki, dövlətli millətli və kasıb yaşayır, onda əngizə daha çox olar ki, çabalasın ki, varlığını əldə etsin. Baxın, mədənlərimizdən biraz diqqət edirsək, təkcə sərabı nəzərdə tutsaq, sərabda olan bizim demək alüminyumumuz miqdarı, mən amanın dəqiq desəm biləcək, belə daha düz danışım ki, bir dənə verilməsin, iştibat edeməyim, 11 milyon ton, üzr 300 milyon ton bizim sərabda fərq alüminyumumuz var. Hər ton sərabda, hər ton alüminyum 2500 dolar. Yəni, bir-birinə çarpılırsanız 750 milyar dolarlıq bizim orada fəqət sərabda bizim alüminyumumuz var. Əhəldə, süngündə misimiz vardır. O qədər mis var orada ki, Şərqi Azərbaycanın sorumlusu, mədən və sənaye məhsulü danışığında demişdi ki, Şərqi Azərbaycanda olan mədənlərin varlığı İranın nəf quyularına bərabərlikdir. Bunu biz deməmişik. Bunu İranın hakimiyyətinin ikinci qədədə olan məsullarından deyibdir. Və bu qəzetlərdə yazılır. Bizim Zəncanımızda sorğu varımızdır. 11 milyon ton fəz Zəncanda sorğu vardır. O cür kasıb Zəncan kimdir? Bütçədə heç ayrılmır, bütçədə biləsinə. Və Zəncan çox bərbad bir durumdadır. Zəncanın durumu olacaq. Altında, millətin ayağının altında 11 milyon ton sorğu yatır. Muğanda maraqlıdır. 20 milyar boşqa nəf varımızdır. Bunu pişkinlik edirlər. Ön görürlər ki,
Muğanında çoxlu bizim nəftimiz vardı. Heç olmasa deyirlər ki, əgər başlasaq 4 milyard boşqa bizim nəftimiz olacaqdır. Və düşünürlər ki, zəxirə baxımından bizim orada 20 milyardlıq nəftimiz var. Deyirlər ki, əgər bu nəfti tək İran ölkələrində kullansaq, 100 illik milləti orada məsələsi həll olur. Zakir Umumiyyə nümayəndəsi təzə 2-3 həftə bundan danışmışdı məclisdə. Sonra gəlmişdi. 4 il sonra nə olmuşdu, indi görüb ki, çıxmayacaqlar. Dilə gəlmişdi ki, həm Ulu Gölü qurudulub, su çəkisiz oyundan bu yana, Ulu Gölünə 2 milyard dolar pul ayırmışdınız, bir qırında xərclətmədiniz, bir köpük xərclətmədiniz, gəlib siz İsfahan Kirmana Xəzərdən 10 milyardlıq təqin külüncü ulusuz və su aparsınız. Danışığında dedi, yalnız Umumiyyədə 283 dənə mədən vardı. Tək Umumiyyədə. Hələ mən Bicardan, Quvvədən, Sarıdaşdan, başqa şəhərdən demirəm. Bu, geçsək, buzul geçsək, yəni məmin 10 dəqiqə burada. Demək ki, mədənimiz bollu, suyumuz, torpağımız, millətimiz aydınlıq baxımından, şuur baxımından miqyasda dalı millətlərdən deyil, 10 millətlərdən də olmasa, iəricədə millətlərdən də olmasa. Amma gəlin görün yaşayış nə cürdür. Gəlin baxın görün büdcəni nə cür ayırıblar. Büdcənin bölməsində maraqlı amarlar nəzərdə tutulur. Diqqət edin, Əfsanə xanım burada bir məsələyə işarə elədi büdcə ilə bağlı. Dedi ki, 1944-45-ci ildə millət vəkilləri eşiyə çıxdı. 1944-45-də nəyə etiraz etdilər? Dedilər ki, büdcəni 20 dəfə çox, 20 kərə çox Tehrana veribsiz bölüşündə. Halbuki Azərbaycanın cəmiyyəti 3 qət Tehrandan çoxdur. Aynı durum indi Şənədə getməkdədir. Şənədə büdcəni böləndə Güney Azərbaycanın şəhərləri kasıb, daha artıq kasıb yaşırlar, heç sədərlərinə yetişmir. Bir dənə amar çıxartmaq çox çətindir yanına. Özəlliklə bu etnik deyirlər adına, qoğunu deyirlər. Bu bölgələrin sayın, varlığın, büdcələrindən çox ehtiyat edirlər. Ehtiyat eləyə-eləyə mərkəzi amar çoxlu yerdə orada-burada verəndə eşiyə, bəzi şeylər sızıq eşiyə. Bir dənə amar desəm burada bu özü ilə məsələni göstərir. Deyir ki, istəyiblər ki, ərzi pul, ki, nəfti satırlar, deyək pul çox qalirlərində, onu ustan deyirlər bizdə. 30 dənə ustan malımızdır. Bu ustanların sizə bölmək üçün 10 milyard dolar əllərində pul varmış 1999-da. Onun aman verib bölüşüyə. Onun bölməsində şəhərləri ki, sıralayıblar, o ustanlar ki, sıralayıblar, o ustanların ki, adı yoxdur, Azərbaycan ustanlarıdır. Yəni, nə Zəncanımızdan, nə Şərqi Azərbaycan, nə Qərbi Azərbaycan, nə Qəzvindən, nə Həmədandan. Yəni, bizim ustalardan söz yox. Hansı ustalardan səs vardır? Birinci İsfahan gələr, sonra Kirman gələr, Yəzd gəlir, Məşəd bölgələri gəlir və beləliklə demək ki, amarı da belə bölüblər. Yəni, büdcəni də belə bölüblər, o ərzi büdcələri. Şəhərlərin abadlığına gəlsəz, şəhərlərin abadlığında Güney Azərbaycanda demək ki, bizim millət məcbur qalır kasıbçılıqdan, işsizlikdən, bekarçılıqdan sürgün olsun, çöksün, mühacirət etsin başqa ölkələr. Hansı ölkələr? Aslan ölkələrə gedirlər. Çox maraqlıdır. 1335-də, yəni 1956-cı ildə, diqqət edin, 50 il bundan qabaq, müqayisə ilə 2006 ilə. Yəni 1956-cı ili müqayisə ediblər ki, Təbrizin cəmiyyəti 289 min nəfər idi. Tehranın cəmiyyəti isə 350 min nəfər idi. İsfahanın cəmiyyəti 100 min nəfər idi. Baxın, 1956-nın amarını deyəm. Hələ fikirləşin ki, bu bizim Qacar vaxtı amarlarımız deyil ki, Qacar vaxtı hökumətdəydik. Bəlkə Tərpən Bey 50 illikdir ki, Pəhləvi sülaləsi hökumət edibdir, bizə əzib, dağıdıb, Tehranı böyüdüb. Böyüdə-böyüdə 1956-da yenə də Təbriz ikinci şəhər olaraq cəmiyyəti Tehranı ikinci gəlib. Yəni 285 mindir. Və Tehran 350 mindir. İsfahan 100 mindir. Şərəc 14 min cəmiyyəti varmış. Mərğanın təqribən demək ki 36 min cəmiyyəti varmış. Xoyun 35 min. Məşədin 70 min cəmiyyəti varmış. Məşədin.
Gəlirlər deyirlər ki, indi necə olubdur? Harada ekonomi yaxşı olsa, harada dövlət pul xərcləsə, harada büdcə oraya getsə, harada ayrımçılıq yapsalar, desələr ki, yəni bir dövlət bərabər hüquqluğu rayət eləməyən və deyək ki, bu öyədir, bu özgədir, bu özümdür, özümə pul gedər, özünə pul gedər və bizləri kasıqdır. Baxın, cəmaat da görür ki, iş o yöndə, güc o yöndə, gedir o yöndə. 50 il sonra şəhərlərin sayına baxın. 50 il sonra Tehran 10 milyon olur. Yəni 350 min nəfər. İsfahan 100 min nəfər olur, 2 milyon 400. Hələ bu 2006 ilə vardır. Yəni fikirləşin ki, İsfahan 100 min o qədər olur. Ancaq Xoy, məsələn tutalım, Xoy 35 min idi, olur 149 min qədər. Baxın, diqqət edin. Məsələn, Çərəz 14 min idi, olur 1 milyon 400 min. Çərəz 14 min, olur 1 milyon 400 min. Xoy 35 min, olur 140 min. Yəni 10 qət Xoy əskik edir, və Çərəz yeni, çox sürətlə gedir. İsfahan 100 min idi. Nə qədər olur? Olur 2 milyon 400 min. 2 milyon 400. Halbuki, dedim təkin, məsələn, hər hansı şəhri Azərbaycanı götürsəz, gəlirsiniz ki, uçluq qədər deyil. Demək ki, bizim həm say baxımından millətimiz məcbur qalır süngünlüğə, həm mədənlərimiz qalət olmaqdadır, varlığımızı qalət edirlər. Bunların hamısını tüssüz kimin gözünə gedir? Güney Azərbaycanda sərmayedarlar, yəni bizim sərmayedarlarımız, sərmayə axar gedər, harada suda olsa, gedər orada özün gələndə qoruyar. Düzdür, sərmayedarımıza da zülm olur, öz bölgəsində yapmır və bu gedir İsfahanda, Tehranda, başqa yerdə yatırdır. Ancaq böyük zülm işçinin üstündə olur. Ki, bu günün sözü. İşçi ayağının altında mədən, jeopolis baxımından çox önəmli bir yerdə yaşayan bir işçi məcbur qalar, ölkəsindən küçüb, ülkəsinin fəhləlıq eləsin İsfahanın küçələrində, Kirmanda, Yazdidə, Buşehirdə, nə bilim, belə Fars ölkələrində. Və beləliklədir ki, torpağımızda varlıq azalar, insanı güc, küçər, gedər, ayağında olan qızıl da sahibsiz qalar, Fars rejimi də istəməz yatırsın, o Misri oradan çıxarsın. Yatırdı ha, süngündə misi çıxardırlar, amma orada fabrika tikib 10 min nəfərə iş vermirlər ki, orada misi bizim işçilər yaradıb misə çevirsinlər, yollasın oynar. Fabrikanı aparırlar, Kirmanda qoyurlar. Bizdən fəraq torpağa aparırlar oraya. Bilin amar var, burada deyir ki, 120 milyon ton xam maddanı süngündən Kirman misrə aparmaq üçün deyir ki, bizə kamyonlar lazımdır. İsrail Beybeşiyə, yol vizarəti. Ki, gəlin, bizə minlərcə kamyon lazımdır. Özü eyləm edin ki, gəlin bizim o topuklar, oradan aparın, Kirmanda və fabrikada onu misin çıxarsınlar. Yəni, Azərbaycan misidir, ha? Azərbaycan misin çıxarsınlar, onu eləsinlər, onun qızını ayırsınlar və beləliklə orada iş olsun. Sonra da abadlıq Kirmanda olsun. Çünki niyə? İşçi ki, gedir oraya, onda abadlıq da gəlir. Son amar verəcəyəm, zaman az olduğu üçün bu bəhsi çox dərinliklə, çox incəliklə, çox riz amarlarla Güney Azərbaycan Səsi Radyosunda seçənmə gün aparıcı haqqı var. Keçən həftədə aparmış, yenə aparıcı. Son amarım şəhərlərin gələcəkdə abad olunmasıdır. Bu da çox maraqlı amardır. İran hakimiyyəti istimalı hakimiyyət olduğu üçün və bizi onun müstəmrəsi olduğumuz üçün biz vətəndaş deyilik İranda. Deyirlər vətəndaşsız. Vətəndaş haqqına sahib deyilik ki. Bizə deyirlər İranlısız. Bir İranlı deyilik ki, İranlının haqqı bərabər olar. Əgər mən İranlıyam, mənimcə İsfahanlı ilə, Məşəddi ilə, nə bilim, Yazdi ilə, Kirmanlı haqqım bir olar. Mənim haqqım onlarla bir də. Hələ mən dildən danışmıram. Kültürümdən, tarixindən, varlığını danışmıram ki, ekonomimdən danışıram. Yoxumdur. İndi ki, bunlar yoxdur. Şəhərlərin abadlığında, diqqət edin, şəhərlərin abadlığında gəlirlər. Pişbinlik edirlər ki, gələcəkdə, yoxun gələcəkdə bunlar
23 dənə şəhər lazımdır birlərini düzəlsinlər. Şəhər böyüyür da, insanlar çoxalınmır. 23 dənə şəhərin çoxalmasında hansı şəhərlərin fikirsi çox verirlər? Azərbaycan bölgələrinə yalnız və yalnız 150 min nəfərlik bir dənə kiçik şəhərək Səhəldə da Təbrizdə qoyublar. Nəzərdə tutublar ki, böyüsün. Fəqət 150 min nəfər. Amma İsfahanda 1 milyon 750 min nəfərlik gələcəkdə insanların çoxalmaq üçün şəhər düzəldəcəklər. Düşünürlər ki, 6 milyon nəfərə yer düzəltmək lazımdır, ev düzəltmək lazımdır belərinə. 6 milyon nəfəri Güney Azərbaycanda yox, hamısı Fars bölgələrində. Və beləliklə, demək ki, Güney Azərbaycanımız, yəni amarlar göstərdi ki, birbaşa istismar altında, sitem altında və bunların hamısının tüsüsü gedir kimin gözünə? İşçinin gözünə. Birinci, bizim işçilər aşağı təbəqədəki fişar çəkir. Bizim aşağı təbəqə heç haqqı olmur, heç haqqı olmayanda müzahət bir sistemin altında olur. Üzr istəyirəm, çox danışdım. Bir dəqiqədə sözümü qutarım, bir dəqiqənin içində. Baxın, deyir ki, İran mühasir iqtisadıdan. Mühasir iqtisadı olanda ki, qoymurlar İran'a cins gəlsin, təzə amar veribdir İran rejim tərəfindən ki, 30% fabrikalar boşalır, etisabdan çəkilir. Bu 30% yerində Güney Azərbaycanında 30% deyəndə, bunu siz 90% hesablayın. Çünki bizim işin zaten hesabı yoxdur kəldində. Zaten acıdır, kasıbdır. Bu 30%də 5 olanda daha qələ gün üstə bir də qələ gəlir. Və beləliklədir ki, biz mütləq məcburuq, istər-istəməz Güney Azərbaycan milli fəalları millətimizin ağır durumunu düzgün dəyərləndirib, onların ağır durumlarını biz niyə qılmalıyıq? Qoymalıyıq başqa ideolojilər bizim bu çətin durumumuzu görüb və belə məsələlər qaldırmaqla bizim millətimizi daha artıq bəxtçiliklə qarşı-qarşı qoymasınlar. Bu əsasda düşünürəm ki, bu gün seminar çox önəmlidir ki, biz eləyə bilirik millətimizin ekonomik baxımından durumunu birlikdə burada incələyək. Mən dinlədiyiniz üçün təşəkkür edirəm.